لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Cümə namazı xütbəsindən 11 oktyabr 1986-cı il Risalət qəzeti. Pozğunluq faciəsi, ailəyə marağın sönməsinin amili. İnsanı, qadın və kişini ailəyə bağlayan vasitələrdən biri budur ki, onların cinsi ehtiyacı və insani hisslərdən olan ehtirasları ailədə təmin olur. Əgər qadın və kişi ailədən başqa bir mühitdə, cəmiyyətdə təhsil aldığı yaxud işlədiyi yerdə və ya hər hansı bir qanunsuz məkanda cinsi ehtiyaclarını təmin edə bilsə, bundan törəyəcək ən ağır nəticə odur ki, ailənin qadın və kişi arasında yaratdığı bağlılıq itib məhv olacaqdır. Ailə öz həyat yoldaşından başqa bir xanımı tanımayan kişi və öz ərindən başqa bir kişini tanımayan iffətli və ismətli qadın üçün olduqca əhəmiyyətli və cazibəlidir. Ehtirasını bayırda təmin edən kişi və qadın üçünsə belə deyil. Məhz buna görə cəmiyyətdə fəsad yayıldıqda, cinsi pozğunluq baş aldıqda kişi və qadın ailə qurmağa rəğbət göstərməyəcək. Cavanın ailə qurmağa meyli sönəcək, qız və oğlanın evlənməyə marağı qalmayacaq. Bildiyiniz kimi, bugünkü dünyada və qərb mədəniyyətində vəziyyət belədir. Əlbəttə, qərb mədəniyyəti qərb kapitalizminin mənfur üsluplarından qaynaqlanır. Lakin təəssüf ki, bütün dünyaya, hətta qeyri-kapitalist ölkələrə və üçüncü dünyaya da keçmişdir. Oralarda da bir mədəniyyət kimi formalaşmışdır və bildiyiniz kimi, oğlan və qızlar çoxdandır ki, ailə qurmağa meyil göstərmirlər. Nikah yaşı çox yuxarıdır. Halbuki, İslam dinində bu yaş daha tez göstərilir. Əgər cəmiyyətdə fəsad yaransa, ailənin təməlləri zəifləyər. Amma ailə məsələsinə əhəmiyyət verilsə, o cəmiyyətdə fəsadın inkişafı üçün şərait yaranmaz. Bu, cəmiyyətdə cinsi pozğunluğun yaranmaması və ehtirasların qeyd-şərtsiz, tam sərbəst təmin olunmaması üçün İslam dinində bəyan olunan ən əhəmiyyətli məsələlərdəndir. Bu, ailəni qorumaq üçün mühüm məqamdır. Ailə hər bir kişi və qadının huzur və dinclik ocağı olmalıdır. Yəni, şu.